Assalamu alaykum və rəhmətullah, dəyərli izləyicilərimiz. Hava alqı salqısı 48 izləyicilər. Sizə təcili bir dənə avtomobil göstərəcəyik. Çox təcili satılır. Avtomobiliniz nədir? Avtomobilimiz Opel'dir. Deməli, Opel haqqında mən ətraflı bir dənə göstərim. Tam məlumatı inşallah çəkiliş vaxtı verəcəm. Bismillah. Deməli, avtomobilimiz Opel'dir. Opel'imizin sadəcə yüngülvari kosmetikaya ehtiyacı var. Başqa heç bir problemi yoxdur. Sadəcə çox cüzi kosmetikaya ehtiyacı var dediyimiz kimi. Deməli, avtomobilimiz 1.3 turbo dizeldir. Sürətlər qutusu mexanikadır. Salonda gördüyünüz kimi çox sərgəlidir. 4 dənə təzə təkər. Yəni, qardaş, bu avtomobil, yəni Opel yeganə texnikadır ki, nə BMW, nə Mercedes. Bunlarla rəqabət aparmır. Ona görə ki, özü üçün fırlanan avtomobildir. Heç kimə dəyib dolaşmır, heç kimi yarı yolda qoymur. Üsovqalıq yoxdur, təkəbbüllük yoxdur. Bala-bala müştərisinə, sürücüsünə xidmət edən avtomobildir. Avtomobilimiz hal-hazırda 9700 manata təklif olunur. İli 2005-dir. Sadəcə çox cüzi kosmetik işi var. O da çox cüzi. Yəni ki, onu elətdirmək dolar, elətdirməmək də mümkündür. Elə sürə bilərsiniz. 4 dənə təzətəkar, mühərrik ideal, turbo ideal, sürətlər qutusu ideal. Bir nə lazımdır? Bu avtomobili oturub sür, salto vurub sür, uzanıb sür. Səsən qaraş belə təpədə aşağı durub sürə bilərsən. Bacaran varsa, istədiyi formada sürə bilər. Sərgəli salonu, çox sərgəli baxılmış avtomobildir. Maşallah olsun. Avtomobilimiz yerləşir Balakən şəhərində. Maşallah, maşallah. Maşallah. Endirim də var, bunu da qeyd edək ki, avtomobildə satışında inşallah qəşək endirim olacaq. Bildiyiniz kimi, Mercedes ilə BMW həmişə bir-birlərini qırıblar, hansı daha üstün olduğunu göstərmək üçün. Amma ki, yeganə avtomobil Opel'dir ki, qardaşlar, dəyərli izləyicilərimiz, heç kim deyib dolaşmır, nə BMW, nə Mercedes. Bilirlər ki, bu öz xodunda gələn avtomobildir. Sadəcə, baxmaq lazımdır, fərqi yoxdur avtomobil hansıdır, necədir? Avtomobilə hörmət eləmək lazımdır ki, o da sənə hörmət eləsin. Həyat bu meraqdır, qardaşlar. Bu avtomobilimizin qiyməti inşallah 9700 manatdan təklif olunur. 2005-ci ildir. 1.3 turbo dizeldir. Ən ekonom mühərrik əlbəttə ki. Yəni, bir butulka benzini, daha üzr istəyirsən, bir butulka dizeli uzaqdan belə göstərirsən, tökməyə ehtiyac yoxdur. Səni istədiyin yerə aparır. Bez problem. Yəni ki, dəqiqə aspetrola girməyə ehtiyac yoxdur. Səhifədə nömrəmiz qeyd olunubdur. 7-4 saat zəng edə bilərsiniz, vızıb ata bilərsiniz. Assalamu alaykum və rəhmətullah. Allah mühafizə mülkünüzə bərəkət versin.